Salam uşaqlar. Bugünkü dərsimiz kvadrat köklər, rastlanan qüvvəti, narahat olmayın. Həqiqətən çox rahat dərsdir. İndi izahatda daha da yaxşı başa düşəcəksiniz. Uşaqlar, kvadrat kök nədir? Onu mən sizə izah etmək üçün konkret nümunələr göstərəcəm. Bax, məsəl üçün, belə deyim sizə. Bax, 3-ün kvadratı neçə edir uşaqlar? 9. Bu hamı bilir, eləmi? 3-ün kvadratı 9 edir. Yaxşı, mənfi 3-ün kvadratı neçə edir? Bəli, mənfi 3-ün kvadratı nədir? Demək, mənfi 3 vurur mənfi 3, müsbət 9 edir, eləmi? Deməli, 3-ün də kvadratı 9 elədi, mənfi 3-ün kvadratı 9 elədi. Deməli, elə bir ki, belə düşünün, belə başa düşün. Həyatı dillə izah eləsən, fəlsəfi dillə izah eləsən, 3 toxum idi, toxumu torpağa bastırırıq, onu 2 il ərzində düzəltdik, suladıq, gün şüası təsir altında saxladıq və o toxum böyüyüb nə oldu? Tutaq ki, şaftalı toxum isə oldu şaftalı ağacı, armud toxumu isə oldu armud ağacı və s. də inkişaf edən, düzdür? Həmçinin bu mənfi 3-ün də kvadrat 9 edir. Elə bir ki, toxumu qıra qoyuram. Elə bir ki, 3 və mənfi 3, siz 9 var ya, bu 9 olan, sizsiz. Sizin özünüzün indiki həyatınızdır. 3 də mənfi 3 də sizin 2 il əvvəlki keçmişinizdir. 2 il əvvəlki nə idi? Formanızdır. Mən sizə desəm ki, məsəl üçün, tutaq ki, verirəm sualı, kimə veririm? Murada. Murad desəm ki, 2 il bundan qabaq dərsdən necə oxuyurdun? Murad başlayacaq ki, dərsdən yaxşı oxuyurdum, 5 alırdım, nə bilim mən, əlaçı idim. Heç vaxt deməyəcək ki, məsəl üçün, riyaziyyat dərsində bir dəfə 3 almışdım, müəllim yıxıb yerə çırpırdı məni, tapdalayırdı. Ya da atam mənə ona görə döymüşdü. Heç vaxt mənim xüsusiyyətini danışmayacaq da. Normalda bu belədir da. Düzdürmü? Ayıb yerlərini heç kim demir də. Normal. İndi bəlkə elə məsələn elə şeylər başladım xəcalət çəkir də o anla yaşlandı sən ki mən nə olmuşam belə, niyə belə eləyirdim görəsən. Xəcalət çəkirsən. O yerlərə heç vaxt danışmaq istəmirsən. Ancaq hansı yerdən danışırsan? Yaxşı olan yerlər. Məsəl üçün əsgərlikdən təzə gəlmiş adam, il yarım əsgərlik çəkib gəlmiş adamdan soruşsan ki, əsgərlik xidmətini necə bulmusan? Bası bağlayacaq ki, burada hamı sıraya düzürdüm, şilləliyirdim, döyürdüm. O şilləliyirdim, döyürdüm deyən adam var ya, o son bir ay olan vəziyyəti danışır. O demiri olan vəziyyətini danışır. Ondan qabaqki o malada vəziyyətini danışsa, onu elə sıraya düzüb şilləliyiblər. O hala danışmır. Ancaq yaxşı olan vəziyyət danışır. Daha o elədirsə, 9 niyə elə olmasın? 9 da istəyir ki, öz keçmişi yaxşı olsun. Mən desəm ki, 9-un 2-ci dərəcənin kökü, yəni 2 ilə əvvəl 2-ci dərəcənin kökü. Bax, buraya sözünü yazıram. 9-un 2-ci dərəcədən deyirəm 9-dan soruşurum sən 9-un 2-ci dərəcə kökü neçədir? 9 özündən soruşursan. 2-ci dərəcədən kökü neçədir? 9 deyəcək ki, mənim 2-ci dərəcədən köküm, yəni 2 ilə əvvəl köküm nədir? 3-dür. Deməyəcək ki, mənfi 3-dür. Həmin, yəni müsbət kökü götürəcək. Müsbət hallarını danışacaq. Həmin bu kökə deyirlər uşaqlar, hesabi kök. Nə deyirlər? Hesabi. Bəli, müsbət kökə nə deyirlər? Müsbət kökə hesabi kök deyir. Elə bir kiməsə hesab verirsən da, sual verirlər, sən ona hesab verirsən. Amma müsbət anları danışırsan, müsbət anları hesabını verirsən. Hesabi kök deyirlər. Kökə yox, kök deyirlər. Kökə nə idi? Deyirlər. Bəli, görürsünüz. Amma halbuki mənfi 3-ün kvadratı 9 ildir. Amma 9-un hesabı kök olaraq nə götürdük? Müsbət kök götürdük. Aydın oldu. Və uşaqlar, hər dəfə bu sözü yazma. Bax, 9-un 2-ci dərəcə kök sözünün var. Bu həmişə yazmayacaq da belə. Məsəl üçün, 5-in kvadratı 25 edir, düzdürmü? Mənfi 5-in kvadratı 25 edir. Mən desəm ki, 25-in 2-ci dərəcə kökü nədir? Siz belə, hər dəfə belə deyəsiniz. 25-in 2-ci dərəcədən kökü. Bu vaxt ikisi deyil. Hə? Bəli, vaxt işdir, 5-dir. Bu sözün əvəzinə qərarlaşdırıblar ki, keçmiş əsrlərdə yaşamış riyaziyyatçılar, riyaziyyat alimləri gərək bu sözün əvəzinə gəlin bir dənə işarə qoyaq. O işarə adı da, o işarə belə işarədir. Zontik oşan işarədir. Bu kök radikal işarəsinin neyiniblər? Ortaya getiriblər. Kök radikal işarəsidir bu. Radikal işarəsi. Yəni o sözün əvəzinə. Burada uşaqlar, belə bu zontikin üçüncündə 2 varsa, buna deyilən nə? Kvadrat kök. Ya da 2-ci dərəcənin kök. Məsələn, kvadrat kök altında 25. Yəni, bax bu cümlənin əvəzinə, bax bu sözün əvəzinə, 25-in 2-ci dərəcə kökünün əvəzinə, bax belə bir simvolik işarə yazıblar. Aydın oldu? Yəni, o demək ki, 25-in
kökünü axtarıb. O kök şahıs, kökdən keçmişini araşdırır. Neçədir? 5'dir. Adətən uşaqlar burada məsəl üçün kökün dərəcəsi 2 olanda kök orada 2 yazılmır. Yazılmır heç nə. Elə yazılır. Məsələn 9'un 2-ci dərəcənin kökü neçə idi? 3. Bura 2 yazılmır. Yazsan olar amma yazılmır. Yaxşı. O da olur 3, bəli. Yəni kökün minimum dərəcəsi 2-dən başlayır deyə yazılırlar. Təkcə kökün dərəcəsi 2 olmur. 3 də ola bilər, 4 də ola bilər. Amma bizim bugünkü dərsimiz nədir? Kvadrat kök. Kvadrat nə deməkdir? 2 yəni. Bu 2-ci dərəcə 25'in 2-ci dərəcə kökü deyə bilərsən, 25'in kvadrat kökü deyə bilərsən. Eyni anlayışdır. 2-ci dərəcə kök sözünün əvəzindən nə deyə bilərsən? Kvadrat kökdə deyə bilərsən. Yaxşımı? Fikrimi izah edə bilirəm sizə? Bəli. Bax gördünüz ki, uşaqlar. Hər bir ədədin, bax burada da yuxarıda gördünüz, bax burada da gördünüz, burada da gördünüz, burada da gördünüz, burada da gördünüz. Hər bir ədədin 2-ci dərəcədən qüvvəti, yəni qüvvətin nəticəsi nə edir? Müsbət ədədə bərabərdir. Hər bir ədədin kvadratı nəyə bərabərdir? Müsbət ədədə bərabərdir. Mənfi ədədə bərabər deyil. Ona görə də belə deyirlər ki, ona görə əgər kökün dərəcəsi cüt dərəcədirsə, kökün alt ifadə heç vaxt mənfi qiymət ala bilməz. Yəni heç bir ədədin kvadratı mənfiyə bərabər ola bilməz. Yaxşımı? Onu belə qərara gəlirlər ki, əgər kökün dərəcəsi cüt dərəcə olacaq, 2n dərəcədən A. 2n nəyə ifadə edir? Cüt ədədlər ifadə edir. Natural ədədlər keçmişdik. Cüt ədədlər 2n'dir. Tək ədədlər nə idi? 2n çıxılsın 1. Kökün dərəcəsi tək dərəcə olarsa, onun kökün alt ifadə hansı qiymətlər ola bilər? Kökün alt ifadə müsbət ola bilər, bir sıfır ola bilər. Yəni A böyük bərabər sıfır şərti ödənməlidir. Oldu gözəl insanlar. Niyəsini dedim sizə. Çünki heç bir ədədin kvadratı mənfiyə bərabər ola bilməz. Aydın oldu. Heç bir ədədin kvadratı mənfiyə bərabər ola bilməz. Ben məsəl üçün, mən yazsam ki, kvadrat kökü altında 49. Bunun qiyməti nə olar? 7 deyərsiniz, düzdürmü? Yəni 7'nin 7 buranın 49 idi. Yəni kök altında mənfi 49 desəm, düşünün, hansı ədəddən hansıdır? Hansı eyni ədəddən hansı mənfi 49 eləyər? Var elə bir şey? Yoxdur. Yox, mənfiyə vuranda müsbət edir. Yəni heç bir ədədin kvadrat mənfi 10 nöqtəyə nəzərində deyirlər ki, kökün dərəcəsi cüt dərəcə olanda, yəni kvadrat olanda kvadrat, yəni burada 2 də cüt dərəcə, 2'nin yerində 2'ni yazmışıq. Bu ola bilməz. Yəni bunun həlli yoxdur. Yəni cüt dərəcədən kökün altında mənfi görürsünüz, deyirsiniz ki, onun həlli yoxdur. Niyə yoxdur? Çünki deyirsiniz ki, heç bir ədədin öz-özü ilə hasili mənfilənməz. Bəs tək dərəcədə var? O tək dərəcədə olar, bəli. Məsəl üçün, 2-1 dərəcə olsa, kökün dərəcə tək dərəcə olsa, ona kökün alt ifadə istənilən qiymət ala bilər. Yəni A daxil olacaq, mənfi sonsuzluq, müsbət sonsuzluq. Və ya da bunu belə yazırlar. A daxildir R. R nəyə ifadə edir? Həqiqətlər çoxluğunu. Məsəl üçün, 3-cü dərəcə kök altına yazıram 64. Düşünürsən ki, nəyin kubu 64 eləyər? 4'ün kubu. Onu belə yaza bilərsən. Bax, 3-cü dərəcə 64'ün yerinə yazsan 4'ün kubu. Bax, bu 3'dən bu 3 ixtisar gedir. Burada kökün dərəcəsi 1 qalan kimi kök belə yuxarılanır, yoxa çıxır. Qalır yerdə nə? Təkcə 4. Məsələn, 3-cü dərəcə kök altında mənfi 64 olsa, bu da belə olacaq. 3-cü dərəcədən kök altında mənfi 4'ün nəyi? Kubu. İxtisar gedəcək, qalacaq mənfi 4. Həqiqətən, mənfi 4'ü. Gəlin biz 3 dəfə öz-özünə vuraq. Mənfi 4, vurulsun mənfi 4, vurulsun mənfi 4. Mənfi 4'ü vuran müsbət 16-20. Vurulsun bir də mənfi 4. Mənfi 64. Ona görə qərarlaşdırırlar ki, kökün dərəcəsi tək dərəcə olarsa, kökün alt ifadən mənfi ola bilər. 0 da ola bilər, müsbət də ola bilər. Problem yoxdur. Problem hardadır? Kökün dərəcəsi cüt dərəcə olub, kök alt ifadə mənfi olanda. Aydınlar mı? Yadırlar. Problem yoxdur ki. Əla. Bax, gəlin ikinci sualımıza baxaq. Sual 2'yə baxaq. Sual 2 buna aiddir. Deyir ki, A'nın hansı qiymətlərində kökdə A çıxısının 2 ifadəsinin mənası var deyir. Burada kökün dərəcəsi nədir? Cüt dərəcə, kvadratdır. Kökün dərəcəsi cüt dərəcədirsə, kök altı ifadə, yəni A çıxısının 2 hansı qiymət ola bilər? Bir müsbət ola bilər, bir sıfır ola bilər. Burada demişdim, görürsünüz, bu şərtdə A böyük bərabər sıfır yazmışdım. Demək, kökün alt ifadə, yəni A çıxısının 2 nə şərtini ödəməlidir? Böyük bərabər sıfır şərtini ödəməlidir. Onda A da böyük bərabər olacaq. Mənfi 2 sağa keçirsəm olacaq nə? Müsbət 2. Yəni A böyük bərabər olacaq nədən? 2'dən. Yəni cavab olacaq nə? B variantı. Üçüncü sual belədir. Deyir, A'nın hansı qiymətlərində A bir ifadəsinin mənası yoxdur. Nə var mənası yoxdur? Kökün dərəcəsi cüt dərəcə olanda, kökün alt ifadə mənfi olanda. Bəli. Kökün altı mənfi olmaz axı. Mənfi olsa ki, mənası yoxdur. O zaman deməli, A çıxsın 1, nə olacaq? 2 0 olacaq.
Mənfi olmaq nə deməkdir? Sıfırdan kiçik olmaq deməkdir. Yəni A da kiçik olacaq nədən? 1-dən. Yəni cavab olacaq C variantı. Nə vaxt mənası var? Böyük bərabər 0 olanda. Nə vaxt mənası yoxdur? Kiçikdir 0 olanda. Başa düşdünüz? Yəni kökün altı ifadə 0 ola bilər ha. Kökdə 0 bərabər 0. Niyə? 0-ın kvadrat nəyə bərabər çox olar? 0-a bərabər. 0-ı öz-özünə vurursan, nəticə nə olar? 0 olar. Problem yoxdur ki. Aydındır hər şey. Davam edək. 4-cü sual. Deyir, kökdə 10 ədədi ilə kökdə 70 ədədlər arasında yerləşən natural ədədlərin sayını tapın. Bu elə çətin sual deyil. Və ədəd oxucularını göstərməliyik. Aid sual. Bir ədəd oxu çəkirik. Baxın. Bax, kökdə 10 buradadır, təxminən. Kökdə 70 də buradadır. Gəlin, bunlar kökdə 70. Gəlin, bunların tam hissəsini araşdıraq. Birinci kökdə 10-un tam hissəsini araşdıraq. Kökdə 10-u birdən yazıram. Kökdə 10-dan kiçik, kök altında tam çıxan bir ədəd necədir? Kökdə 9. 9-a nə çıxır? 3. Bunu 3-sə demək, bura olacaq necə? 4. Bu da olacaq kökdə 10. Demək, kökdə 16, 10 uşaqlar. Kökdə 10-un, bəli, kökdə 10-un elə bir şey təqribi qiyməti 3 tam ta ki 10-2-dir. Niyə təqrib yazım? Kəs hissəsi dəqiq deyil. Amma tam hissəsi dəqiqdir ki, 3 ilə 4 arasında yerləşir. 3 ilə 4 arasında yerləşdiyi üçün 3 tam hissəsi yazdım. Yəni, kökdə 10-un təqribi qiyməti olduğu 3 tam 10-2. Məsəl üçün, o 10-dakı yalancıdır, amma 3 tam doğrudur. Gəlin, kökdə 70-də araşdıraq. Kökdə 70-dən kiçik, kök altından tam çıxan ədəd kökdə 64. Bu 8-də bu 9, 80. Demək, kökdə 70-də təqribən 8-də 5 yazdım, sənə xətirə. Bu da 8-də 5. Bu aralıqda yerləşən bizə nə istəyir? Natural ədədlərin sayını istəyir. 3 tam 10-dan sonra gəlir. 4, 5, 6, 7, 8. Sayını istəyir. İstəyən oldu. Yazırız 5 demək. A bəndi. Aydın oldu. Aha. Sonra gəlirik 5-ci sualımıza. Deyir ki, A və B ardıcı tam ədədlər olarsa, ardıcıdır yəni. Məsələn, 3, 4, belə, ya da 4, 5. Ardıcı tam ədədlər olarsa, A plus B cəmini tapın. A plus B cəmini nə etməliyik? Tapmalıyıq. Ədəd oxunu çəkirik. Burası 0 nöqtəsidir. Bura A'dır. Bura 2/5'dir. Bura nədir? B. Oldu. 2/5'in kökünün altına salmalıyıq. Aysa onu sizə izah edeyim. 2 vursun kökdə 5. Ədəd vuruğu kök işarəsi altına salınmış olar. Vuruq 2-ni kökün dərəcəsi neçədirsə, o dərəcədən qüvvətə yüksədərək kökün altına salırlar. Başa düşdünüz? Kökün altına. Bəli. Bu 2-nin kvadratı vurulsun 5 şəklində olacaq. Bu da kök altında 4 vurulsun 5 olacaq kökdə 20. Demək, bu kökdə 20 deməkdir. Kökdə 20-dən kiçik. Kök altından tam çıxan bilən ədəd neçədir? Kökdə neçədir? 16. 16-dan neçə çıxır? Bu ox işarəsi daha qarışdı. 4 çıxır. Bu 5 olacaq. Bu da olacaq kökdə neçə? 25. Deməli, A və B tam ədədlər idi axı. Deməli, A olacaq 4, B olacaq neçə? 5. 4 üstə gəlib 5, o da olacaq neçə? 9. Yəni cavab C variantı. Aydındır. Problem yoxdur ki. Aha. Davam edək, keçək 6-cı sualın izahından. Videomuzda qeyd olunur, inşallah baxacaqsınız. Deməli, uşaqlar, kvadrat kök altında bu sadə sual 9 çıxılsın, kökdə 18, uzun kökdə A. Üstə gəlir kökdə 49. Bu ən içəridəki kökdən başlayacaq. Kökdə 49-un qiymət nəyə bərabər? 7. Onu yenə kök çəkirəm. 9 çıxılsın, kök altı 18, üstə gəlib burada qaldı 7. Bərabərdir. İçəridə kök hesablayıram. 9 çıxılsın, kök altı ifadəyəm. 18-in 7-ci cəm neçədir? 25. Kökdə 25-də neçə çıxır? 5 çıxır. Aid sal. O kök altında 9 çıxılsın. 5. O kökdə neçə olur? 4. Olur neçə? 2. Cavab olacaq D var. Aydın oldu. Yəni, hamısında içəridə kökdən başlamalıyıq. Məsələn, burada da kökdə 16-dan 4 çıxır. 4-dən 5 toplayan 9 edir. 9-dan 3 çıxacaq. 28-dən 3 çıxanlar qalacaq 25. 25-dən 5 çıxacaq. 5 üstə 4 yəni kökdə 9 edəcək. O da olacaq 3. Yəni, mən bunu ifadə edim. Yəni, siz onun bayaq kimi etap keçə-keçə nə edəcəksiniz? Yazacaqsınız. Sonra 8-ci sual. Kök altında 8 vurulsun. Kök altında neçə? 1024. Bərabər. Kökdə 1024. Sizə nəyin kvadrat 1024 deyirlər? 500. Bax,
2 üstü 10 uşaqlar 1024 deməkdir. Oldu. Yəni bunu kala şəklində yazsaq 2 üstü 5-in üstü 2 bərabər 1024. 2 üstü 5 neçə idi? 32. Demək 32-nin kvadratı nəyə bərabərdir? 1024-ə. Başa düşdünüz? Burada kökün dərəcəsi 2-dir. Siz 1024 kök altından çıxartmaq istəyirsə, 1024-ün yerinə nəyə kvadrat yazmalısınız. 1024 nəyin kvadratdır? 32-nin kvadratdır. Bu da kvadratdır. Kvadratlar ixtisa gedir 1. Kök orada kvadrat 1 olan kim kök nə edir? Yuxarılanır. Qaldı nə? 32. Deməli, kök altına qaldı 8 vurulsun 32. 8-i 32-yə vurmamışdan qabaq gəlin hissələr. Ay saat 8 ya da 32 8 vurulsun 4 yaza bilərsən belə. Sən dediyin də doğrudur. Bərabərdir. Yəni böyük hesablamaya qaçmayın. Kök altına olacaq neçə şey olar? 64 vurulsun 4. Bəli, uşaqlar bir qayda dediyimizsə, indi bu kökün xassələrini danışacağam. Burada elə bir ki, bir qaydalar var. Uşaqlar, baxın. Əgər köklərin dərəcələri eynidirsə, həmin kökləri bir kök altına vura da bilərsiniz. Bölə bilərsiniz. Məsəl üçün, kök altında A vurulsun kökdə B. Hər ikisinin dərəcəsi neçədir? 2-dir. Bunlar bir kökün altında vurmaq mümkündür yəni. AB yaza bilərsiniz bir kökün altında. Məsəl üçün, böləndə də eynədir. Elədir, bax. Kök altında A bölünsün kökdə B. Dərəcələr eyni olduğu üçün onlar bir kökün altında nə edə bilirik? Bölə bilirik. Yaxşı mı? Amma ortada toplama çıxma olanda bir kökün altında yaza bilmərik. Aydın oldu. Deməli, biz bunları elə bir ki, bunu geri dönüş edir. Bax, bu hissələr ayırıram belə. Bunu ayırıram. Bax, kökdə 64 vurulsun kökdə 4 yazıram. Ayrı-ayrı nə edim? Kökdə yazdım. Kökdə 64-dən neçə çıxır? Kökdə 4-dən neçə olur? 16. Cavab olacaq? D variantı. Bax, burada da 9-da ayrı-ayrı kökdə yazırlar. Məsələn, buna yazıram. Bax, kökdə 6 vurulsun, kökdə 10 vurulsun, kökdə 15. Bəli, bunlar bir kökün altında vura bilərsən. Hamısı dərəcələr eynidir. Kvadrat yəni. Heç nə yazılmayıbsa dərəcə, birinci kökün dərəcəsi 2-dir. 6 vuraq 10, vurulsun neçə edir? 15. O da bərabər. Gəl bu hissələr ayrı. Bax, 6 nə deməkdir? 2 vurulsun 3 demək, düzdür? 10, 2 vurulsun 5 deməkdir. 15 ilə 3 vurulsun 5 demək. Bərabər. Bax, 2 2-yə vura neçə edir? 4. 3 3-ə vura neçə edir? 9, 5-i 5-ə vuranda? 25. 4-dən neçə çıxır kök altına? 2, 9-dan, 25-dən 5. Buranın neçə edir? 9. Vəssalam. Gördünüz? Hər birini nə edik? Ayrıtı köklərini çıxardıq. Oldu mu? Keçdik 10-cu suala. Belə eləyək. Bu, görürsünüz, 3-dəki kəsir bir kökün altındadır. Sürət və məxrəci bir-birinə ayrımı olar bilər. Hər birinin ayrı kök yaza bilərsiniz. Kök 2 bölünsün, kök 3. Üstə gələk, kök 3 bölünsün, kök 2. Çıxılsın. Kökdə 49-dan 7 çıxır, bilirsiniz. Kökdə 6 qaldı içəridə, çıxanmadı o. Kəsirlər toplayana və çıxanda biz bilirik, nə edirik onları? Orta məxrəc etdirik. Orta məxrəc bunlar nə olacaq? Kökdə 6. Hamısı kökdə 6, bunlar hamısı tam bölünür da. Deməli, hər birinin orta məxrəci nə olacaq? Kökdə 6. Üstə gələk, kökdə 6. Çıxaq, kökdə 6. Kökdə 6. Kökdə 6-ın kökdə 3 bölünə qalacaq nə? Kökdə 2. Kökdə 2-nin kökdə 2-yə vuran edəcək? Kökdə 4. Kökdə 6-ın kökdə 2-yə bölünə qalacaq kökdə 3. Kökdə 3-ü kökdə 3-ə vuran edəcək? Kökdə 9. Bu da 7 olaraq qalır da. Çünki bunun tamamlayıcı vurğu nə olacaq? 1. Məxrəc orta məxrəc eyni. Kökdə 6-da. Kökdə 4-dən bəri 2 çıxır. Kökdə 9-dan 3 çıxır. Bu da 7. 2 üstə 5 gələndə edir neçə? 2 üstə 5 gəlir. 5 çıxsın 7 bölünsün kökdə 6. Bəli. Mənfini qabağa atacağım. Mənfi 2 bölünsün kökdə 6 edir. Bəli. Aysə, kəsr məxrəci irrasionaldan azad edilməkdən danışıram indi. Bu qalsın. Hə. Bəli, məlumatınız var. Buraya yazıram. Kəsrin məxrəcinin, şu olan nədən? Məxrəcinin irrasionallıqdan nə? Azad edilməsi. Azad edilməsi. O necə olur? Məxrəci, kəsr məxrəci irrasionaldan azad edilmək nə deməkdir? Yəni, kökdən azad edilmək. Kök altı ifadeləri biz nə demişik? Kök altı çıxa bilmədəklərə irrasionallıqlar deyirlər. Bax, məsəl üçün, elə ayrı bir dənə özümdən misal yazım. Tutaq ki, 5 bölünsün, kökdə 5. Deyəcək ki, bu kəsr məxrəcini irrasionaldan azad edilər. Onun üçün nə edirik?
Kəsir həm sürətini, həm məxrəzin qoşmasına vuracaq. Bax, kötə 5-in qoşması elə nədir? Kötə 5-in özüdür. Elə özünə yəni. Məxrəzi nəyə vurmuşamsa, sürət ona vurmalıyam. Yaxşı. Bu olacaq 5 vurulsun kötə 5. Məxrəz olacaq kök altı neçə? 25. Kötə 25-dən neçə çıxacaq? 5. Bu olacaq 5 vurulsun kötə 5. 40 gedir. Kötə 5. Aydın oldu. O nöqteyi nəzərdən də bu cavabımız da mənfi 2 bölünsün kötə altını irrasionaldan azad etmək üçün mənfi qalada qalır. Kötə altını özünə vururam. Məxrəzi nəyə vurmuşamsa, sürəti ona vurmalıyam. Yaxşımı? Olur mənfi qabaqda qalır. 2 vurulsun kötə 6. Kötə 36 edir bəli. Kötə 36-dan neçə çıxacaq? 6 və qaldı 2 vurulsun kötə 6. 2-dən 6 qısa gedir. 1, 3. Bu da bərabərdir. Mənfi kötə 6 bölünsün 3. Cavabımız olacaq D variantı. Yəni bunun cavabı oldu mənfi kötə 6 bölünsün 3. Yerim çatmadığı üçün buradan yazdım. Kəsir məxrəzin irrasionallıqdan azad edilməni bildiniz. İndi bir neçə sual yazanda daha da möhkəmlənəcək. 11-ci sual. Bir də qeyd edim ki, kəsir məxrəzində həmişə belə konkret ədəd olmur da. Məsəl üçün 3 bölünsün ta ki, kökdə yazıram bura 3. Məsələn, belə olanda deyirik ki, kəsir məxrəzin irrasionallıqdan azad edilməni kötücə vurub bölün elə. Düzdür? Bu olacaq 3 kötü 3 bölünsün kötü 9. Çıxdı nə? 3. 3 kötü 3. 3-də gedir, qalır nə? Kötü 3. Bəzən kəsir məxrəzi belə olacaq. Çox adi şəkildə olacaq. Məsəl üçün, kötü 5 çıxılsın 2. Sürətə yazıram ta ki 3. Deyəcək ki, kəsir məxrəzini azad edin. Onu belə olanda kəsir məxrəzin qoşması onun toplanma halı olacaq. Çıxma şəklində yazırsa, siz toplanmasına vuracaqsınız ki, kvadratlar fərqi üstünə gəlsin. Yaxşımı? Kötə 5 çıxsın 2-ni vuracaqsın nəyə? Kötə 5 üstə gələk 2-yə. Mərkəzi nəyə vurmuşamsa sürət ona vurmalıyam. Bəli, toplumu olsa çıxmasın vuracaq. Kvadrat fərqi üstünə gəlsin deyə. Müxtəsər bir düstur var, kvadrat fərqi. Bu düstur var. A çıxsın B vurulsun. A plus B'nin açılışı nəyə bərabər edir? A kvadrat çıxsın B kvadrat. Yəni bu da belə olacaq. Olacaq kötə 5-in kvadratı çıxılsın 2-nin kvadratı. 3 vurulsun, bu da olacaq kötə 5 üstə gələk necə? 2. Bərabər. Məxrəzdə olacaq. Kötə 5-in kvadratı kötə 25 edir. Kötə 25-ə nə çıxır? 5 çıxır. 5 çıxılsın, 2-nin kvadratı 4 edir. 3 vurulsun, kötə 5 üstə gələk 2. Bu da işte məxrəzi 1 olduğu üçün 1 yazılmayacaq. Bunu 3-ə vurub açacaqsınız. 3 kötə 5 üstə gələk neçə olacaq? 6. Aydın oldu. Və ya da belə ola bilər. Toplanma halda ola bilər. Məsəl üçün, kötə 7 çıxılsın, ta ki, sıx xətrinizə 2. Bu da olsun 6. İndi kəsir məxrəzini yenə irrasionallıqdan azad edək. Kötə 7 çıxsın 2-ni vuracam nəyə? Kötə 7 üstə gələk 2-yə. Məxrəzin, yox, bəyə toplama yazmışdım. Gəl toplama olsun, bir dəqiqə olar. Bəyə çıxma yazmışdım axı. İndi, bax belədir. Bu toplamansa çıxmaya vuracaqsınız. Kötə 7 plus 2-ni vururuq nəyə? Qoşmasına, yəni kötə 7 çıxılsın 2-yə. Sürətlə vuracaq kötə 7 çıxılsın 2-yə. Onda məxrəc olacaq kvadrat fərqi. Yəni kötə 7-nin kvadratı çıxılsın 2-nin kvadratı. Bu da olacaq 6 vurulsun kötə 7 çıxılsın 2. Bərabərdir. 6 vurulsun kötə 7 çıxılsın 2. 7 çıxılsın 4. Ayısı. Kötə 7-nin kvadratı kötə 49 edir. Orada nə çıxır? 7. 2-nin kvadratı 4 edir. Məxrəcdə qaldı 3. Bu da oldu 6 vurulsun nə? Kötə 7 çıxılsın 2. 3-dən 6 qısa edir 1, 2. 2-ni vurulsun 2 kötə 7 çıxılsın neçə olacaq? 4 olacaq. Bu özümə yazdığım nümunələr daha. Hələ çalışmalar çıxandan qabaq artıq bunu nə edəcəksiniz? Tətbiq edəcəksiniz. Deməli uşaqlar, indi biz 11-ci sualımızın izahına baxırıq. Sual 11. 3 bölünsün kökdə 3 çıxılsın 6 bölünsün kökdə 12. Bunu istəsəniz orta mərkəzi gətirə bilərsiniz. Ya da istəsəniz hər birini irrasionallıqdan azad edə bilərsiniz. Orta mərkəzi gətirmək rahatdır deyə orta mərkəzi gətirək. Hər ikisinin orta mərkəzi olacaq nə? Kökdə 12. Kökdə 12 bu kökdə 3 bölündə qalacaq. Kökdə 4. Kökdə 12 kökdə 12 bölündə qalacaq bu da 1. Bu olacaq 3 vurulsun kökdə 4. 3-ü kökün altına vura bilməzsən. Niyə? 3 özü kök altında deyil axı. Başa düşdünüz? 3-ün kökü yoxdur. 3 çöldədir. Necə? Hə, ayı sal. Kvadrat üzrə salarsan. Bu elə belə qalacaq. Kökdə 4. Yaxşı. Bu da oldu elə nə? 6. Bax, burada Y məxrəci irrasionaldan azad edilməyə ehtiyac var. Bax necə? Orta məxrəci oldu nə? Kökdə 12 elə.
12. Orta məqsəd. Bu kötə 4-dən neçə çıxır? 2. 2-nin 3 oranı neçədir? 6. 6, 5, 0. 0 da kötü 12 bölenden düşəcək. 0. Cavab oldu nə? 0. Bu daha rahat oldu. Keçək 12-ci suala. Deyir, kötü 2 bərabər x-dir. Kötü 3 də bərabər nədir? Y-dir. Deyir ki, kötü 300-ü şolar. X və Y-lə neyi nədir? İfadə edir. Gəl kötü 300-ü belə yazaq. Kök altında 3 vurulsun 100 şəklində yazaq. Aha. O da bərabərdir. Belə edəcək. Demək, eləməliyik ki, orada 3 də olsun, 2 də olsun. Məsələn, belə yazıq. 100-dən nə çıxır kökünün altından? Ayırıram, bax belə. Kötü 3 vurulsun, kötü 3 şəklində yazsam. Kötü 100-dən nə çıxır? 10. 10 vurulsun, nə olacaq? Kötü 3. Aha. Deməli, biz nə edəcəyik? Bizə lazım, onun da tərkibində 2 vuruq var, düzdür? Onu biz 2 vurulsun 5 yaza bilərək mi? Vurulsun kötü 3. Deməli, uşaqlar, amma burada 2 azadlıqda deyil, axı, kökün altındadır. Bax, buranı görürsünüz. Burada azadlıqda deyil kök. Demək, o nə edəcək? Bax, kökdə 2 bərabər x deyil. Biz bu kökü 2-ni kökdən qutarmaqdan ötəri bu bərabərin hər tərəfini kvadrat yüksəldəcəyik. Buranı kvadrat yüksəldirsənsə, buranı kvadrat yüksəltməlisən. 2 dəfə artırır, kvadratı yüksəldirsən də, belə deyək. Burada kökün dərsi 2 dəfə, bu 2-lər ixtisai deyil. 2 kökdən çıxır. 2 bərabər olur nəyə? X-in kvadratına. Demək, 2 nəyə bərabərdir? X-in kvadratına. Demək, 2-nin yerinə nə yazacaqsan? Burada 2-nin yerinə. X-in kvadratı. Vurulsun 5. Kötü 3 nəyə bərabərdir? Kötü 3 də Y-ə bərabərdir. Y, A-sal. O da olacaq 5 qabat yazır. 5x kvadratı Y olacaq. Yəni, cavab B variantı. Başa düşdünüzmü? Əgər ədədə kökdən tutarmaq istəyirsə, söhbət bərabərlikdən gedir. Bərabərlik yoxsa yox. Ona görə onun hər tərəfini, bərabərliyin hər tərəfini eləmək lazımdır. Kvadrata yüksəltmək lazımdır. Keçək 13-cü suala. Kök altında 48 bölünsün, kökdə 35 vurulsun. Bunlar ayrı kök yazılır. Kökdə 7 bölünsün, kökdə 15 bərabər. Bunlar hamısı bir kökün altında yazıla bilər. Hamısının kökün dərəcəsi neçədir? 2-dir, gördüyünüz kimi. Hamısı ümumilikdə bir kökün altında yaza bilərsiniz. Elə bir tavanın altında yığılışırlar elə. Bir zontikin altında yığılırlar hamısı. Olacaq belə. 35'də 48 vurulsun. 15 neçə? 7. Başlayırsan burada ixtisar aparmağa. 35'in 7 7 ixtisar gedir. Düzdür? Bu da qalır 1, bu da qalır 5. 48 15 3 ixtisar gedir. Bəli. Bu da qalır 16, bu da qalır 5. Bərabər. Yerdə qalanlar bir-birinə vuracaqsan. 5'i 5'e vuran edir 25. 16'ın 1'e vuranı neçə edəcək? 16. Bunlar lap ayrı kötü yazsan. Kötü 16'dan 4 çıxır. Kötü 25'dən nə çıxır? 5. Bu da olacaq 0,8. Yəni cavab D variantı. Gördünüz nə rahatdır? Demək, köklərin dərəcə eyni olduğu üçün bir kökün altına yenədik, yazmış olduq. 14-cü sualda yazıb ki, hansı şərt ödənikdə eyniz dərəcə kökdə A ifadəsinin mənası yoxdur? Nə zaman? Mənası olub-olmamaq hansı şərtdə olurdu? Kökün dərəcəsi cüt olanda. Kökün dərəcəsi cüt olanda mənası olmamaq söhbət. Kökün dərəcəsi tək olanda həmişə mənası var. Problem mənası var, mənası yox söhbəti harda olur? Kökün dərəcəsi cüt dərəcə olanda. Demək, en burada müddət cüt olmalıdır. Burada deyil, mənası yoxdur. Kökün dərəcəsi cüt olanda kökü alt ifadə nə olmalıdır? Mənfi qiymət almalıdır. Mənfi olmalıdır. Yəni, A sıfırda nə olmalıdır? Kiçik olmalıdır. En cüt A mənfi. C var. A sıfır. En cüt A mənfi. Kökün dərəcəsi cüt olub. Məsəl üçün, kök altında, kvadrat kökü altında, məsəl üçün demişdimsə və ya mənfi 49 olsa bu mənası nədir? Yoxdur. Kökün dərəcəsi cütdür və kök alt ifadə nədir? Mənfidir. Niyə? Heç bir ədəd kvadratı mənfi 49 eləyə bilməz. Keçdi növbəti 15-ci suala. Kökdə 19 çıx, 3-cü dərəcə kökdə 20. Bu tök kökdə ha. 25 üstə gələk, 4-cü dərəcə kökdə neçə? 16. Gəl, lap içəridəki kökdən başlayaq hesablamağa. 4-cü dərəcə kökdə 16-dan, bəli. A hesab. Bax, burada kökün dərəcəsi 4, düzdürmü uşaqlar? Ona görə kök altı ifadənin qüvvəti 4 olmalıdır. 16 da 2 üstü 4 deməkdir. 4-də ixtisar edəcək. Qalacaq nə? 2. Yaxşımı? Demək, bunun cavabı oldu 2. Bu 25 ilə 2-ni toplayanda neçə olacaq? 20. Bəli, bax, bu olacaq 19 çıxılsa 3-cü dərəcədən qalacaq? 27. Kök 27 olacaq. Başa düşdünüz? Demək, 3-cü dərəcə kök 27 hesablasaq. 27-nin də 3-ün kubu şəklini yazmaq olur. Kublar burada ixtisar edəcək. Qalacaq nə? 3. Demək, bunun cavabı oldu 3.
19'dan 3 çıxanda neçə qalacaq? 16. Bunun dərsi 2 daxı. Bu da kök altında 16 yerinə yazıram 4-ün kvadratı. Bu da ixtisar edir qalır neçə? 4. Cavab neçə olacaq? D variantı. Davam edək. Keçək 16-cı sualda da asandır. 36-dan kökdən çıxarsa 6 olacaq. Sonra toplu yazacaqsınız da. Yaxşı. Da bayaqki tip suallardan. Keçək 17-yə. Bu da asan sualdır, bəli. 6 vurulsun kök altında 30. Hamısı bir kökün altında üstə gələk. Kökdə 80 vurulsun kök altında 1 bölünsün neçə? 25. Bərabərdir. Uşaqlar, bu kökdə 25-də 1-in cavabı nə olacaq? 5'te 1. Və buradan 5-də 1 çıxacaq. Buradan nə çıxdı? 5-də 1. Burada 80-in də 5-də 1 vuran neçə olacaq? Kök altında neçə olacaq? 80 vurulsun 5-də 1 qalacaq da burada. Düzdür? 80 ilə 5 çıxacaq gedəndə 1, 16 olacaq. Yəni kökdə 16. Kökdə 16-dan neçə çıxır? 4 çıxır. Bax, bu kökün ümumi qiyməti oldu 4. 32 kökdə 32 üstə gələk qalacaq burada 4. Bu da olacaq kökdə 36, 6. Deməli, ümumi kök oldu 6. Və qaldı kök altında 6 vurulsun 6, kökdə 36 deməkdir. Bu da olacaq 6. Cavab Y variantı. Başa düşdünüzmü? Belə. 18-ci sualda sadə sualdır. Özünüz yazsınız yaxşı olar. Bax, burada 4-ü 9-a vuranda neçə edəcək? 36. Kökdə 36-dan da çıxacaq. 6 çıxacaq. 6 belə olacaq bayıları. Kök altında qalacaq. Demək 2 vurulsun. Kök altında 54 vurulsun neçə olacaq? 6 belə. Başa düşdünüzmü? Belə. Sonra bunu böyük... Bəli. 54-ün yerinə də biz 9 vurulsun 6 yazsaq belə. Bir də vurulsun 6 var. Bu da olacaq kök altında 2 vurulsun. Bir də buradan kökdən çıxacaq. Kökdə 9-dan 3 çıxır. 6-dan 6-ya vuran 36 edir. Oradan da 6 çıxır. Bəli. Bu da olacaq kök altında 6, 36 olur 6. Yəni cavab A olur. 19-u özünüz yazarsınız. 20-ni də özünüz yazın. Bir kökün altını hesablayıb sonra çıxaracaqsınız. Məsələn 20-yə baxaq da baxaq. Kök altında 4-də 1 üstə gələk 9-da 1 çıxılsın 3-də 1. Bunlar bir kökün altında hesablayacaqsınız uşaqlar. Yəni ayrıca hesablayırsınız 4-də 1 üstə gələk 9-da 1 çıxılsın 3-də 1. Orta mərkəz nə olacaq? 12 olmaz, 12 9-a bölünür ayol. 36 edir. Hamısı orta mərkəzə 36 olacaq. 36-nı 4-ə bölürəm 9, 9-u 1-ə vururam 9, 36-nı 9-a bölürəm 4, 4-ü 1-ə vururam 4, 36-nı 3-ə bölürəm 12, 12-ni 1-ə vururam 12, çıxar 12. Bu da olacaq 36 neçə? 1. Demək kökdə 36-da 1, kökdə 36-da 1 çıxanda 6-da 1. Y variantı. Bəli. 21-ci suala baxırıq. Kökdə 3, üstə gələk kökdə 27, çıx kökdə 48. Uşaqlar, bunların arasında, köklər arasında toplama və çıxma var. Bunlar bir kökün altına yazılmazsa. Yalnız bir kökün altına o vaxt yazarsan ki, köklər arasında vurma və bölməmələr olanda. Kökdə 3 qalır. Kökdə 27-ni biz 9 vurursun. Bax, kökdə 27-ni biz belə yaza bilərəkmi? Kök altında 9 vurulsun 3. Bunlar ayrı kök yaza bilərik. Kökdə 9 vurulsun nə deməkdir? Kökdə 3. Kökdə 9 nə çıxır? 3 kökdə 3 olacaq. Demək, kökdə 27-nin cavabı oldu 3 kökdə 3. Düzdür? Çıx. Kökdə 48 hesablayaq. Uşaqlar, kökün altına çıxmayan ədədi elə 2 vuruğun hansı şəklini götürmək lazım ki, o vuruqlardan heç olmayan biri tam çıxa bilsin kökdən. 16 vurulsun 3 yazmaq daha yaxşıdır. 16 vurulsun 3. 27 olanda 9 vurulsun 3 yazmaq yaxşıdır. 48 olanda 16 vurulsun 3 yazmaq yaxşıdır. Məsələn, kökdə 108 olanda kökdə 36 vurulsun 3 yazmaq daha əlverişlidir. Bəli, 6 elib kökdə 3 olacaq belə. Bu da kökdə 16 vurulsun 3 yazanda, bu olacaq kökdə 16 vurulsun 3 göstərirəm. Bəli, bu olacaq 4 kökdə 3. Demək, buraya yazacaq nə? 4 kök altında 3. Bunun əmsal 1-dir. Bax, burada elə bir ki, ya da kökdə 3 orta vuru çıxarsam, elə bir ki, hər birində kökdə 3 var, görürsünüzmü? Qalacaq bir də 1 plus 3, çıx necə qalacaq? 4. 1 üstü 3 gələn 4 idi, 4-dən 4 çıxanda qalır 0. Kökdə 3-də 0-a vursam neçə edəcək? 0 olacaq, yəni nəticə olacaq 0. Keçirik növbəti sualımıza. 20 neçədir bu? 22. Bunu elə yazacaqsınız. Baxın. Burada kəsinə verib. Kök altında 1,96, üstə gələ kök altında 0,25,
çıx kök altında nə? 0-dan yüzdə neçə? 9. Uşaqlar, əgər belə yazmaq sizə çətin gəlirsə, bu onu kəsirə çevirin al kəsirə. Həm düzgün olma kəsə yəni. Olacaq bu yüzdə neçə deməkdir bu? %96 deməkdir. Bu da yüzdə 25 deməkdir. Bu da yüzdə 9 deməkdir. Düzdürmü? Sonra kökdən çıxaraq. Kökü 100-dən 10 çıxır. %96-dan da 14. 14-ün kvadratı 196 edir. Bu da olur 10-da 5. Bu da olur 10-da 3. Orta məqası 10-dur mu? Onu 14 üstəgələ 5 çıx 3. Neçə olacaq? 10-da neçə? 19, 16. Bəli. 10-da böləndə 1,6. 1,6. Cavab C bəndi. Başa düşdünüz? Deməli, düzgün olma kəsə çevirdim. Sonra nə edim? Yazdım. Keçək 23-ə. Yazıb ki, kötü 3 bərabər A, kötü 2 bərabərdir. B olarsa kötü 18-i deyir. A və B-ni ifadə edin. Kötü 18-i hansı qrupla hansı şəklini yaza bilərik? 9 vurulsun 2 yaza bilərik. Bunlar hər birinin ayrı kötü yaza bilərəmmi? Kötü 3, üzr istəyirəm. Kötü 9 vurulsun neçə yazaram? Kötü 2. Kötü 9-a neçə çıxır? 3. Bəli, ya da belə yaza bilərsiniz. Kötü 9 uşaqlar. Biz kötü 3 nə ifadə etməliyik bu? Kötü 3 vurulsun kötü 3 də yaza bilərsən. Ya da kötü 3-ün kvadrat yaza bilərsən. Çöldə. Bax, ədədin dərəcəsini, bax, kötü 3-ün kvadratını içəridən yaza bilərsən. Bax, belə deyim. Yəni. Bax, uşaqlar. Kötü 9-u belə yaza bilərsiniz. Kök altında 3-ün kvadratı yaza bilərsən. Bu kvadratı istəsən çöldən yaza bilərsən. Heç bir problem yoxdur. Başa düşdünüz? O kvadrat kökün altında ola bilər. Çölündə də ola bilər. Yaxşı mı? Problem yoxdur. Kötü 9-un yerinə yazıb kötü 3-ün kvadrat vurulsun. Kökdən isə 2. Kötü 3 nəyə bərabərdir? A. Buraya gətirib qoyanda olacaq A-nın kvadratı. Kötü 2 nəyə bərabərdir? B-yə. Oldu A kvadrat B. Yəni B variantı. Aydın oldu. 24-12-də onu sizə həvalə elədim. Siz yazarsınız. Yaxşı. Keçirəm 25-ci suala. 25 də bayaq işlədiyimiz suallardan elə bir dəyişiklik yoxdur. Kötü 6 vurulsun, kötü 12 vurulsun, kötü 18. Bax, köklər arasında vurma şərti varsa, dedik ki, onlar bir kökün altında yaza bilərik. Bunları səhərdən axşam kimi vurub böyük hesablamaya gətirməyin uşaqlar. Hissələrə ayırın. Doğruyun tökün. Hissələrə ayırın, sonra qruplaşdırın. Kötü 6-nı yaza bilərsən 2 vurulsun 3, 12-ni 3 vurulsun 4, 18-i 9 vurulsun 2, belə. Bax, 2-ni 2-yə vuranda nə çıxacaq? Nə edəcək? 4, düzdürmü? 3-ü 3-ə vuranda 9, 4-9 vuranda 36. Hər birində ayrı kötü yazaq. Hər birinin ayrı-ayrı kötü yazma olur. 4-dən çıxır, kötü 4-dən 9 çıxır, kötü 9-dan 3 çıxır, kötü 36-dan da 6 çıxır. Bu da olur neçə? 36. Bax, belə yaxşıdır. Böyük hesablamaya gedəsiniz, sonra da bilməsiniz ki, nəyin kvadratı böyüdür. Hər birdən kvadratın bilənməsin, ki, neçə edir. Amma hissələrə ayıranda hissələri qruplaşdırıb əldə etmək daha əlverişlidir. Keçək 26-cı suala. Deməli, kökdə 14 vurulsun 21 vurulsun 6 çıx, kökdə 63 vurulsun kökdə neçə? 7. Bunlar kökün altı hissələrini inəcəm, ayıracam. 14-ün yerinə yazacam. 2 vurulsun 7. 21-in yerinə 3 vurulsun 7. 6-ın yerinə də 3. Çıxaq. Bunlar ayrı kök yazmalıyam amma. Çünki ortada çıxmamalı var. Bunlar bir kökün altı salmaram. Bunlar bir kökün altı vura bilərəm. Çünki bunlar arasında vurma şərs var. 63-ün yerinə yazıram. 9 vurulsun 7. Vurulsun bir dənə 7. Qruplaşdıraq. 2-yə 2-yə vuranda 4 edir. 7-in 7-yə vuranda 49 edir. 3-ü vuranda 9. Çıx. Kök altına vurur 9 vurulsun. 7-in 7 vuranda 9. Kötü 4-dən neçə çıxır? 9-dan 3. Buradan 3. Buradan 7. Burada orta vurutu çıxar bilərsən. Amma ehtiyac yoxdur. Bu boyda böyük hesablama yoxdur yəni. 2-yə 7 vuranda 14. 14-ü vuranda 42 çıxılsın 21. Bu olacaq 21. Cavab B variantı. Aydındır. Çətin deyil ki. Keçək 27-yə. Kötü 12 vurulsun, kötü 3. Çıx, kötü 6 vurulsun, kötü 24. Üstə ilə kötü 10 vurulsun, kötü 40. Burada kötü 12 ilə kötü 3-ü... Bax, bunlar bir kökün altına vura bilərsin. Çünki aralarında vurma şaralar var.
Bu olacaq kökdə neçə edir? 36. Kök altında 144. Bunlar sadədir deyə hissələr əməliyyata yox. Bu olacaq kökdə 400. Kökdə 36 nəyin kvadratdır? 6. Kökdə 144 12. Kökdə 400 20. Mənfi 6 üstə gələk 20 neçədir? Müsbət 14. Neçədir? C variantı. 28 sual nədən məzan sualdır? Kökdə 20-ni siz 4 vurulsun 5 yazsanız, bölünsün kökdə 5. Kökdə 4-dən 2 çıxır, amma 5-in green kartı olmadığı üçün kökün altına qaldı. Təəssüf olsun. Çığırır orada. Bu ixtisa gedir, qalır nəsə 2. A variantı. 29-cu sual. Göz ildırım kimi gedirəm. 320 çıxılsın kökdə 128, bölünsün kökdə 2 çıxılsın neçə? Kökdə 5. Burada orta vuru çıxa bilərsiniz. 320-dən 128 orta vurub 64 uşaqlar. Kökdə 64. Kökdə 64-də orta vuru çıxarsam, orta vuru çıxardan sonra hər bir ərdə orta vuruğa bölürsünüz də. Kökdə 320 kökdə 64-ə böləndə kökdə 5 qalır. Kökdə 128-də kökdə 64-ə böləndə kökdə 2 qalır. Burada mənfini orta vuru çıxarsam məxrəclər olacaq kökdə 5 çıxılsın 2. Kökdə 2 yəni. Başa düşdünüz? Buna bu ixtisa gedəcək. Qabaqda qalacaq mənfi kökdə 64. Kökdə 64 neçə çıxır? Mənfi 8. Cavab olacaq A bənd. Problem yoxdur. Deməli gördünüz nə edim? Orta vurum. Yəni vuruq çıxardım. Niyə? Güclü hesablamaya sahib olmaq lazım. Professional olmaq lazım məndə. Başqa cür də mümkün idi. 320 məsəl yazardım. 32 vursa 10 sonra hissəsi ayıracaqdım. Biraz gedəcəkdin, dairə təpə tapacaqdın yəni. Başa düşdünüzmü? 30-cu sualı belədir. Bunu özünüz yazarsınız. Orada orta vuruq çıxardınız. İpucu verim ki, kökdə 70-də kökdə 108-də kökdə 36-dan orta vuruq çıxardacaqsınız sürətlə. Yəni burada olacaq kökdə 36-nı çıxardanda sürətlə qalacaq. Kökdə 2 çıxılsın kökdə 3. Mərkəzdə mənfi orta vuruq çıxardır. Neçə deyirsiniz? Mənfi 6 alınacaq. Kökdə 75-dən kökdə 50-də kökdə 25 orta vuruq çıxarırsınız. Yaxşımı? Getdik. 32-də nə arayacaqsınız? Burada da sürətdə kökdə 3 orta vuruq çıxardacaqsınız. Göstərim bunu. Bax, sürətdə kökdə 3 orta vuruq çıxartsa, kökdə 75-i kökdə 3-ə bölən kökdə 25 qalır. Kökdə 3-ü kökdə 3-ə bölən 1 qalır. Məxrəcdə kökdə 12-ni orta vuruq çıxardıram. Kökdə 48 kökdə 12-ə bölən kökdə 4 qalır. Çıxılsa burada qalır nə? 1. Sürətdə oldu kökdə 3 vurulsun, mörtəzədə 5 üstə gəlib 1. Kökdə 25-də neçə çıxır? 5. Aydındır. Yoxsa özümə danışıram. Kökdə 12 vurulsun, kökdə 4-dən 2 çıxır, 2 çıxsın 1. Bəli. Məxrəcdə qaldı təkcə kökdə 12, sürətdə qaldı kökdə 3 vurulsun neçə? 6. Kökdə 3 ilə kökdə 12 ixtisa gedir, çünki olan köklərin dərəcələri eynidir. Burada 1 qalacaq, burada qaldı kökdə 4. Kökdə 4-dən 2 çıxır, irəsənal lazım deyil. 3 çıxır. Yəni cavab oldu D variantı. Aynı oldu. Keçdi 33-ə. Bu da sadə bir sualdır. Və kvadrat fərq üstünə oxşuyur orada. Düz deyirsən. 42 kvadrat çıxılsın, 6 kvadrat bölünsün, 12 kvadrat, 12. Uşaqlar, kökün altında kvadrat fərq üstü var sürətdə. 11 çıxmaya görə açırsınız kvadratsız, bir dəfə də toplamaya görə. Düzdürmü? Bu da 12 bərabər oldu. Kökün altında 42-dən 6 çıxanda neçə qalır? 36, bu da olur neçə? 48 bölünsün 12. Bunu ixtisa aparsa məsələn 12-yə 1, 4 qalacaq. Olacaq kök altında 36 vurulsun 4. 36-ın kök altında 6 çıxır. 4-dən 2 çıxır. 12. Cavab oldu A variantı. Aydındır. Çox gözəl. Keçək 34-cü suala. 3-cü dərəcə kökdə 68. Çıxılsın kök altında 13. Üstə gələk 3-cü dərəcə kökdə neçə? 27. Gəl hissə eləyək. 3-cü dərəcə kökdə 27-ni hesablayaq birinci. Ən içəridə kökdən başlayırıq. 27 uşaqlar kökün altında 3-ün kubu deməkdir. 3-lər ixtisa gedir, qalır burada 3. Bunun cavabı oldu 3. 13-ün üstünə 3 gələn neçə edəcək? 16 olacaq. Yəni bu kökdə 16-nı hesablayacaq. Kökdə 16 4-ün kvadrat deməkdir. Kökün dərəcəsi 2-dir. Qalır burada 4. Deməli, buradan 4 çıxır. 68-dən də 4 çıxanda qalacaq 64. Düzdürmü? 64 də nə deməkdir? 4-ün kubu. 8-in kvadratda 4-ün nə edir? Kubudur. Yaxşımı? Bax, yadda saxlayın olar 4 edir. Bax, nəyə yadda saxlayasınız? Bax, 60, bax, kökdə 64. Bax, olar, bir dəqiqə. 64 həm 8-in kvadrat deməkdir. 64 həm 4-ün kubu deməkdir. Həm 64 2 üstü 6 deməkdir. Başa düşdünüz? Bax, yadda saxlayın.
Ya biz 64'ü 4'ün kubu şəklində yazacaq. Bunu istifadə edirik. Kökün dərəcəsi neçəsə o dərəcədə yazmalısan. Aydın izahım. Davam edək. Keçək 35-ci suala. 35-də deyir ki, 5-ci dərəcədən kök altına A-4-ü ifadəsini qüvvə şəklində yazılır. Yəni, kəsr qüvvə şəklində yazılır. İnşallah, bunun üçün mən sizə düsturu deyim. M-ci dərəcədən A üstü tutaq ki, N-i bax, bu şəkildə yazırlar. Kökün dərəcəsi kəsrin məxrəci olur. Kökün dərəcəsi kəsr nəyə olur? Məxrəci. Kök altı ifadənin qüvvəti isə kəsr nəyə olur? Sürət olur. Bunda da olacaq A üstü 5-4. Və salın. B variantı. Buna nə deyirlər? Kəsr üstü qüvvət şəklində yazılır. Oldu. Rasional üstü qüvvət var idi dərsimizin adı. Rasional üstü qüvvət o deməkdir. Yəni kəsr üstü qüvvət şəklində yazılır. Rasional ədədləri hansı ədədlər deyilirdi? Kəsr şəklində yazılan ədədlər nə deyirdik? Rasional ədədlər. Yəni qüvvəti kəsr şəklindədir. Sonra 36-cı sualda deyir ki, aşağıdakılardan hansıları 12-ci dərəcənin kökü 64-ə bərabərdir? Bunun üçün köklərin dərəcəni eyniləşdir. Bax, uşaqlar, buna uyğun bir düstur var. Onu deyim sonra. Bax, tutaq ki, n-ci dərəcənin kök altına A üstü belə yazaq. M-ci dərəcənin kök altına A üstü n-i n-də. Bu kökün dərəcəsi m-i hər hansı bir kalıncı dərəcə getmək istəyirəm. Yox, kalıncı yox. Hər hansı bir dərəcə getmək istəyirəmsə, onu hər hansı bir ədədə vurmalıyam. Bura k dəfə artırıramsa, kökün dərəcəsi k dəfə artırıramsa, kök altı ifadənin qüvvətindən nə etməliyəm? K dəfə artırmalıyam. Məsələn, tutaq ki, 3-cü dərəcə kök altında yazılıbdır, tutaq ki, 5-dür, A üstü tutaq ki, 2. Mən istəyirəm ki, bu kökün dərəcəsi 3 var ha, o üstü 12. Əgər sən 12 olmaq istəyirsənsə, 3-ü neçəyə vurmalısan? 4-ə. Ayətsə, sən 4-ə vurursan, onu kök altı ifadənin qüvvətini neçəyə vurmalısan? 4-ə vurmalısan. Olacaq 12-ci dərəcə kök altı neçə? A üstü 8. Yenə ixtisa gedəndə, bunlar ixtisa gedəndə, 4-ə ixtisa gedəndə 2, 3. Yəni, bu alınacaq. Fikrimi izah edə bilirəm sizə? Yəni, burada deyir ki, hansı deyir, 12-ci dərəcə kök 64-ə bərabərdir. Baxın, məsələn, birinciyə baxın. Yəni, burada əsərin qəhrəman kimdir? 12-ci dərəcə kökdə 64. Görək, bunların hansını getirə biləcək ora? Birinci halda yazılıbdır. 6-cı dərəcə kökdə 8. Uşaqlar, 6-nı 12-yə gətirmək üçün neçəyə vurmalıyam? 2-yə. 8 kvadratlı isə. Elə qalsın, tələsmə. Bax, 6-nı vurmalıyam neçəyə? 2-yə, düzdür? Bu 8-in qüvvəti 1-dir. 1-i də 2-yə vurmalıyam. Olacaq 12-ci dərəcə kök altında nə olacaq? 8-in kvadratı alınacaq da. 8-in kvadratı neçə deməkdir? 64. Yuxarı, buna gəldi mi? Gəldi. Demək, birincini götürəcəyik. Oldu. Keçdi ikinciyə. 5-ci dərəcə kökdə 6. Sən 5-i 12-yə gətirə bilərsən. 5-i nəyə vurarsan ki, 12 edəsin? Mümkün deyil. Yəni, natural olaraq vuranmazsan. 2 öldü. Amma üçüncü olur. Neçə? Üçüncünü? Bəli. 4-cü dərəcə kökdə 4. 4-ü 12-yə gətirmək rahatdır. Neçə vurarsan? 3-ə. Bunun kökün dərəcəsi 3-ə vurursansa, kök altı ifadə olan qüvvətinin, 4-ün qüvvətini 3-ə vurmalısan. Olacaq 12-ci dərəcədən kök altını neçə edəcək? 4 üstü 3. 4 üstü 3 neçə deməkdir? 64. 4-ün kubu 64-ə bərabər. Alındı? Alındı. Demək, bunu götürəcək. 3-ü götürəcək. Gəldik 4-cüyə. 3-cü dərəcədən kökdə neçə edir? 3. 3-ü 12-yə getmək üçün neçə vurmalıyam? 4-ə. Onda kök altı ifadənin qüvvətini də 3-ə burada nə deyirlər? Kök altı ifadə. Onun qüvvət 1-də, 1-i də 4-ə vurmalıyam. Olacaq 12-ci dərəcədən 3-4. 3-4 neçə edir? 81. 64 alınmadı ki. Xeyr, demək getdi. Gəldi 5-ciyə. Götür ki, bu kökün dərəcəsi neçədir? 2. 12-yə getmək üçün neçəyə vurmalıyıq? 6-ya. Bunda 2-in qüvvətini 6-ya vurmalıyıq. Bu da alınır. Bəli. 2 üstə 6 neçədir? 64. 5 demək. Demək, 1, 3, 5. D variantı. Aydındır. Davam edirik. Keçirik 37-ci suala. 37-ci sual belədir uşaqlar. Kvadrat kök altında. Bu da kökün dərəcəsi 2-dir. Yazmayıblar, mən yazdım. A vurulsun. 3-cü dərəcədən kök altında A vurulsun. 4-cü dərəcədən kökdə A. Bunun həllindən danışmamışdan qabaq, buna uyğun bir düstur var. Onu deyim sizə. Baxın bura.
Tutaq ki, m-ci dərəcədən kök altında a vurulsun k-cı dərəcədən kök altında tutaq ki, b. Uşaqlar, bu kök işarələri, iki dənə burada kök işarəsi var. Kök işarələrinin iki dənə kökü, bir dənə kökünü əvəz edə bilərsiniz. Necə? Bax, belə olsaydı, məsələn, m-ci dərəcədən kök altında, tutaq ki, n-ci dərəcədən kök altında, k-cı dərəcədən kök altında a olsaydı, burada lap 3 dənə kök var. Görürsünüzmü? Və bu kök radikal işarələri arasında heç bir ədəd yoxdur. Burada a var. Bu a burada coğraşan kimi bizə mane olur. Qoymur ki, bu köklər bir-birindən qapansın. Elə bir liftin qapılarını görmüsünüz. Liftin qapıları bir-birindən belə tık bağlanır. Metronun qapıları, liftin qapıları, nə bilim mən, çox qapılar var da belə bağlanır. Düzdür, qarşı-qarşıya gəlmir. O liftin qapıların arasında bir dənə zibil məşuq olsa və ya kimsə olsa, qapılar bağlanar. Xeyr. Elə bir ki, bu qapılar bağlamaya qoymayan bu A-dır. Burada isə liftin qapıların arasında 3 dənə qapı var. 3 dənə qapını bağlama problem yaradacaq heç nə yoxdur. Ona görə bu köklərin dərəcələrini bir-birinə vuraraq m vurulsun k-cı dərəcədə kökdə A yaza bilərsiniz. Məsələn, 3-cü dərəcədən kök altında, 2-ci dərəcədən kök altında, 5-ci dərəcədən kök altında A. Belə olsa, uşaqlar, burada köklərin dərəcələrini bir-birinə vuraraq, onları bir köklə nə edə bilərik? Əvəz edə bilərik. Olur 30-cu dərəcədən kökdə A. Başa düşdünüz? Amma burada A mane olur axı. A mane olması deyə A-nı nə etməliyik? Aradan qaldırmalıyıq. Aradan qaldırmalıyıq. Yox edəcəyik ki, A-nı verəcək içəridəki kökün altına. Mən sizə dedim ki, ədədi kökün altına salanda, yəni vurğu kökü altına salanda, kökün dərəcəsi neçədirsə, o dərəcədən qüvvəti yüksələrək nə edirik? Kökün altına salırıq. Yəni olacaq m-ci dərəcədən kök altında, bir də kökü çəkirəm, k-cı dərəcədən, olacaq A üstü k vurulsun neçə olacaq? B. Başa düşdünüz? Artıq bu m ilə k-nı da bir-birinə vura bilərəm. Olacaq m vurulsun k-cı dərəcədə kök altında olacaq? A üstü kb. Fikrimizi ayırıram sizə. Buna uyğun bir misal yazın. Məsəl üçün, 3-cü dərəcədən kök altında A vurulsun, 5-ci dərəcədən kök altında B. A-nı verirəm kökün altına. Qalacaq 5-ci dərəcədən, olacaq A üstü 5 vurulsun B. 3-ü 5-ə vura neçə edəcək? 15-ci dərəcədən kök altında nə olacaq? A üstü 5 B. Başa düşdünüz? Aydındır. Çox gözəl. Deməli, burada da 3 dənə kök var. Çalışmamızın özündə də 3 dənə kök var. Bu 3 dənə kökün arasında da A-lar var. Bu A-lar hamısını toparlaya gətirib buradakı kökün altına verəcəm. Salacam oraya. Yaxşı. Necə? Bax, kökü çəkirəm. Kvadrat kök altında. 3-cü dərəcə. Birinci bu A-nı bu kökün altına salacam. Olacaq 3-cü dərəcədən. A bu kökün altına girəndə kökün dərəcəsi burada 3-dür axı. 3-cü dərəcədə nə edirik? Qüvvətə yüksəlir. Olur nə? A-nın kubu. Vurulsun. A-nın özü də var axı burada. Bu A da var axı. Vurulsun bir də 4-cü dərəcədə nə? Kökdə A. Bərabərdir. Burada artıq 2 ilə 3-ü bir-birindən vura bilərsən. Problem yoxdur. Heç olmayan kökün birini azaldaq. 2 ilə 3-ü vura neçə edir? 6. 6-cı dərəcədən bir kök altında olacaq demə. A kubunu A üstü 1-ə vura neçə edəcək? A üstü 4 vurulsun nə olacaq? 4-cü dərəcə kökdə A. İndi bu A üstü 4-ü kökün altına salmalıyıq ki, işimizi rahat görə bilək. Olacaq 6-cı dərəcədən, bir də 4-cü dərəcədən kök altında. A üstü 4 qüvvətə salanda olacaq A üstü 4 üstü neçə? 4. Vurulsun bir də A var idi, bu A da var. Onu itirmək olmaz. Bərabər. Yenə bu 6-nı 4-ə vuranda olacaq 24-cü dərəcədən A üstü 4 üstü 4 edir A üstü 16. Bir də qüvvət 1 var axı. Olacaq A üstü neçə? 17. Bunu kəs üstü qüvvət şəklində yazsaq, kökün dərəcəsi məxrəcə düşür. Kök altı ifadənin qüvvəti sürət olur. Başa düşdünüz? Bu elə bir sual deyil ha. Canım üçün bir dəqiqə 11-lər verirsən tərəddüd eləyər bunu yazanda. Baxın. 38 x böyük 0 olarsa, x böyük 0 olma nə demək? Yəni müsbət olarsa. Müsbət. Kök altı x kubunu hesabla. Bu da kökün dərsi nədir? 2. İfadəsini sadələşdirin deyir. Uşaqlar, burada nə edəcək? Bax, kvadrat qalır yerində. Burada kökün dərsi 2-də axı. Biz eləyək ki, kökün altında kvadrat yaransın. X kubunu belə hissələ bilərik. X kvadrat vurulsun, x yaza bilərikmi? X üstü 1 şəklində.
Və kökün dərəcələr, kökün arasında, kök altı ifadədə vurma, kökün altında ədədlər arasında vurma şərəsi olarsa, onlar ayrı-ayrı kök yazımı olurmu? Olur. İkinci dərəcədən kök altında x kvadratı vurulsun, bir də kök altında nə? Kvadratı x. Da x-ü 1 yazmalım. Uşaqlar, sizə bir qayda deyəcəm, bu qaydanı bilin. Qayda belədir. Kök altı ifadəni cüt dərəcədən kökdən azad edəndə birbaşa azad eləmək olmaz. Modul azad eləmək lazımdır. Necə azad etmək lazımdır? Modul azad etmək lazımdır. Bəli, yaxşımı? Bəli, bax buraya yazıram sözlə. Kök altı ifadəni cüt dərəcədən azad etdikdə modulda azad etmək lazımdır. Bu da bir qaydadır. Bax, məsələn, 2n dərəcədən, 2n cütlüyü ifadə edir. A üstü 2n. Bu da 2n'lər cüt dərəcədirsə uşaqlar. Bunlar ixtisarla modul A yazıram. Qırata A-ya şərt verirsə, məsələn, A-ya desə ki, mənfi ədəd deyil. Bunun təpəsini mənfi qoyuram. Moduldan azad edin, qalan mənfi ədəd. O zaman mənfi alır. Amma tək dərəcə olsa, məsələn, 2n-1 dərəcədən olsaydı, istəyir A mənfi olsun, istəyir müsbət olsun. Fərq edilməz. Yəni, birbaşa A çıxır. Problem haradadır? Cüt dərəcədən azad edəndə. Başa düşdünüz? Məsələn, kök altında burada mənfi 2 üstü 4. Bu da kökün dərəcəsi 4 olsun. 4 bu da cüt dərəcədir mi? Bunlar bir ixtisar aparanda birbaşa sən mənfi 2 yazamazsan. Onda belə çıxır ki, kökdə mənfi çıxdı. Cüt dərəcə mənfi çıxanmaz axı. Demişdim, kökün altı ifadə mənfi ola bilməz. Ya da qiymət mənfi ola bilməz. Və modulda mənfi 2 yazarsan. Mənfi 2 modul nəyə bərabərdir? Müsbət 2. Ayrı birini yazım. Kvadrat kökü altında. Bu da kökün dərəcəsi 2-dir. Ta ki, mənfi 3-ün kvadratı. 2-lə gedir. Modulda mənfi 3. Bir də yadda saxlayın ki, cüt dərəcənin kök altı ifadəni kökdən azad edəndə birbaşa yox, modul azad etmək lazımdır. O nöqtə nəzərdən, bu 2 ilə xıça gedir, bu cüt dərəcə daxil. X burada modulda çıxacaq. O zaman nə? Modulda X. O bir qalıb kökün altında. Da kökdə X yazılır, kvadrat yazmaya ehtiyac yoxdur. X-ə burada şərh verir. Nədir? Sıfırdan böyükdür. Yəni nədir? Müsbətdir. Müsbət modul nəyə bərabərdir? Özünə. Yəni oldu kimi çıxacaq. Olacaq X kökdə X. Yəni cavab B variantı. Aydındır. Məsələn, 39-cu suala baxsa, burada X-ə nə şərh veriblər? Mənfi. Burada kökün dərəcəsi cüt dərəcə, kvadrat yəni. Kvadrat kök altında X kvadrat. Kvadrat bir X-ə gedir, bu modulda çıxacaq. X-ə mənfidir. Qaban mənfi alacaq. Olacaq nə? Mənfi X. Yəni cavab D variantı. 40 elədir. X mənfi şərh verir. Bax, ikinci dərəcədən kök altında X 4. Bu 2-dən bu X-ə gedəcək. Burada 1 qalacaq. Burada nə qalacaq? X kvadrat. Yəni modulda X kvadrat qalacaq. Düzdürmü? X mənfidir elə. Bura mənfi versən belə, X-ə mənfi verirsən belə. Mənfi ədədin cütsüzlük qüvvət nəyə bərabərdir? Müsbət kvadrat var axı burada. Bayaqkilərin kvadrat yox qalmamışdı. Ona görə nə çıxacaq? Müsbət X kvadrat çıxacaq. Başa düşdün? Əslində mənfi olmalıydı. Amma X-in üstündə kvadrat var axı. Mənfi ədədin cütsüzlük qüvvət nəyə bərabərdir? Burada olacaq fikiriniz. Müsbət ədə bərabər. Ona görə nə çıxacaq? Müsbət X kvadrat. Yəni cavab müsbət X kvadrat. Cavab yəni B variantı. 41'e baxaq. Budur, bunlar qəşəng suallar. Bax, bu imtahan çox düşür, belə suallar. 41-ci sual. Bax, 2 kiçik x yazılır, burada kiçik nədə 3 olarsa, kök altında x çıxsın 2'nin kvadratı, üstə görə ayrı kökdə bağışlayın. Üstə gələk, kök altında x çıxsın nəyə? 3'ün kvadratı, bərabərdir. Burada köklərin dərəcələri nədir? 2'dir, düzdür. Bax şolar, burada biz bunları çıxadırıq kökdən. Cüt dərəcədən azad edilən necə azad edirik dedik? Modulda. Yəni modulda yazacağam x çıxsın 2. Üstə gələk, modulda yazacağam nə? X çıxsın 3. Bərabər. Bəli, indi modul 6 ifadələrin işarəsini araşdırmalıyıq. Görək, mənfidir, yoxsa müsbət. Bəli, x-ə 2-dən 3 arasında x-ə bir dənə qiymət verək. 2,5 verək, bəli. Bura 2,5 verirsən. 2,5-dən 2 çıxsam, nə alaram? Müsbət ədə alaram. Bura 2,5 verirsən, bu da mənfi alaram. Müsbət ədəd modul nəyə bərabərdir? Özünə. Yəni, oldu kimi çıxacaq moduldan. Mənfi ədəd modul nəyə bərabərdir? Əksinə. Yəni, x çıxılsın 3 yox, 3 çıxılsın x çıxacaq. Bəli, əksi o deməkdir. Burada x-lə istak edəcək. Qalacaq mənfi 2 üstə gələk 3, olacaq neçə? Müsbətdir. Aydın uşaqlar.
Sonra 42-ci sual. X deyil 0-dan kiçik olarsa, yəni mənfi olarsa, 4-cü dərəcə kök altında x üstü 4, üstə gəlib 3-cü dərəcə kök altında nə? X-in kubu. Burada da cüt dərəcə azad elədiyimiz üçün modul azad edəcəyik. Amma o biri tək dərəcədir. Tək dərəcə olanda bez problemdir. Elə çıxaq geçsin. Modulsuz x. X mənfi şərt verilmişsə, demək bunun üstünə yazacağam. Mənfi. Mənfi ələn modul nəyə bərabər? Əksinə. Mənfi qabalı necək? Çıxacaq. Mənfi 2 üstə gəlir x. Bunların cəmi neçə olacaq? 0. Bəli, əksəriyyətin cəmi 0-a bərabərdir. C variantı. Bax. 43-cü suala baxaq uşaqlar. B vurulsun, kök altında mənfi B. Deyib, ifadəsindən vurur, kök şirasının altına daxil edilir. Bura baxın uşaqlar. Burada kökün dərəcəsi neçədir? Cüt dərəcədir. Siz elə bilməyin, kökün altında mənfi qiymət var. Əgər bunu bu şəkildə verirlərsə, kökün altı ifadə hansı qiymətlər almalıdır? Müsbət ola bilər, bir də nə ola bilər? 0. Bəli, kökün altı ifadə müsbət olması üçün B necə olmalıdır? Mənfi. Onun qabağında bir mənfi var axı. Mənfi toqquşub nə olmalıdır? Müsbət olmalıdır. Yaxşımı? Gəlin buna uyğun bir sizə çalışma yazın. Məsəl üçün şola. Mənfi 3 vurulsun, kvadrat kök altında tutaq ki A. Deyirəm ki, mənfi 3-ü kökün altına çalın. Necə çalacaqsınız? Deyəsiniz ki, yazacaq mənfi 3-ün kvadratı, belə yazacaqsınız da, eləmi? Vurulsun A. Bərabərdir, kökün altında, yəni olacaq 9 nə? A. Mənfi 3-ün kvadratı deyir, 9A. Bu düzdür. Xeyr, səhv. Niyə səhvdir yaxşı? Səhv niyə? Nə var ki, bu da səhv? Modulu sanmaydı. Kökün altında mənfi var. Mənfi var ki, kökün altında müsbət oldu da. Birisi niyə səhvdir? Səhv birisi niyə elədi? Mənfi ədəd, müsbət ədəd bərabər olar heç. Burada mənfi var qabaqda, burada müsbət, mənfi yoxa çıxdı. Mənfi 5-5-ə bərabər olar heç. Xeyr. Deməli, bu yanlışdır. O error. Bu belə olmalı. Bax, mənfi 3 vurulsun, kvadrat kökdə A-nın. Əgər kökün dərəcəsi cüt dərəcədirsə, mənfinin kökün altına salmaq istəyirsə, onun mənfiliyini çöldə saxlamalısınız. Eyni elə ki, ayaqqabından evə girən kimi. Evə gedəndə ayaqqabınızı soyunub evə girmirsiniz. Əgər bu mənfili çirkablarınızda çirkabınızı çöldə qoyursunuz, üçün özün kökün altına salırsınız. Başa düşdünüz? Niyə yazırıq? Ki, mənfi itməsin deyə. Orada kök altında isə 9A. Burada mənfi var idi, burada mənfi var idi. Yaxşımı? Eyni zaman burada elə, biz B-nin işarəsini təyin edirik ki, mənfidir. Demək, bu mənfi B-ni kökün altına salmamışdan qabaq, B-nin öz mənfiliyini çöldə saxlayırıq, B-nin özünün kökün altına salır. Yəni, B-nin içində idi mənfi. Bağırsağında idi. Çıxartdı, tulladı çölə. Başa düşdünüz? Ha? Yox. Düşərsiniz. Vurulsun nə? Bu da mənfi B. B-nin kökün altına salınında kvadrat üstətim salınında. Bərabər. Mənfi kök altında da kökün dərəcəsi 2 yazmaya ehtiyac yoxdur. Bu olacaq mənfi B-nin nəyi? Kubu. Bax, belə olacaq. Çox möhtəşəm sualdır. Y variantı. Belə deyirəm, mənfi ədədi cüt dərəcə kökün altına salanda, onun mənfisini çöldə qoyursunuz, özünü salır kökün altına. Bu da kvadrat üstətim girir. 44-cü sualı deyim, yığışlanın. Kök altında x üstü 5. Deyib, bu ifadəsini vurur, kökü şahsın altına çıxarın. Burada kökün dərəcəsi nədir? Şey olar, cüt dərəcədir. Cüt dərəcə olanda kökün altı ifadə hansı qiymətlər almalıdır? Müsbət, bir də 0 almalıdır. Əgər x üstü 5 burada belə yazılıbsa, demək, burada x hansı şərt ödəməlidir? Müsbət şərtini ödəməlidir. Eləmi? Bəli. Demək, x necə ədəddir? Müsbət ədəddir. Belə çıxır ki, x müsbət ədəd ki, müsbət ədədin tək üstü qüvvəti nəyə bərabər? Müsbət olur da. Mənfi olsaydı, mənfi olardı. Düzdürmü? Deməli, uşaqlar, bu kvadrat kök altında x üstü 5'i biz belə yaza bilərik. X üstü 4 vurulsun. X kimi. Burada kvadrat kökdə x üstü 4 vurulsun. Kvadrat kök altında x belə yazsam. 2-dən 4 xısa gedəcək. 1, 2. Bu modulda çıxır. Modulda x kvadrat çıxır. Vurulsun kökdə x yazıram da. X müsbət ədəddir onsuz da. Müsbət modulu özünə bərabərdir. Olacaq x kvadrat vurulsun nə? Kökdə x. Yəni cavab olacaq D variantı. 45'te gittim, yollanaq evə. Az qalıb. 45'te deyim, tutarım. X kvadrat vurulsun kökdə x. Deyib, vuruğu kök şirasının altına salın, daxil edin. Baxın ki, olar. Bax, bu kökün dərəcəsi cüt dərəcə. Cüt dərəcədən kökdə x yazılıbsa, bu x bunu ödəməlidir, var eləməlidir. Demək, x burada hansı şərt ödəməlidir? Müsbət. Demək, bu belə yazılıbsa, demək, x necə ədəd imiş?
Müsbət ədilmiş. X müsbət ədildi nə gözəl. Da x kvadratı kökün altına salanda kökün dərəcəsi neçədirsə o dərəcədən qüvvətə yüksəlirik. Yəni x kvadratının kvadratı vurulsun nə olacaq? X. Olacaq kök altında x üstü 4 vurulsun x. O da olacaq kök altında neçə? X üstü 5. Cavab olacaq, yəni D variantı. Bugünlük bu qədər. İnşallah yenə gələn dərsimizdə işləyərik. Sağ olun, Allah'ın. Deməli, 1-dən 45-ə qədər gəldik, değil mi?